Aprel 14-də İstanbulda İslam Əməkdaşlıq Təşkilatının 13-cü samiti başlayıb. Prezident İlham Əliyev zirvə görüşündə iştirak edib. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan İslam Əməkdaşlıq Təşkilatının 13-cü samitində iştirak edən Azərbaycan Prezidenti İlham Əliyevi həmçinin digər dövlət və hökumət başçılarını qarşıladı. Sonra dövlət və hökumət başçıları birgə foto çəkdirdilər. Zirvə görüşü müqəddəs Quran-ı Kərimdən ayənin oxunması ilə başladı. İslam Əməkdaşlıq Təşkilatının 12-ci samitinə sədrliyə edən Misirin Xarici İşlər Naziri Sami Şükrü çıxışında müsəlmanların və İslam ölkələrinin maraqlarının qorunması baxımından İslam Əməkdaşlıq Təşkilatının fəaliyyətini yüksək qiymətləndirdi. O, Misirin sədrliyi dövründə üzv ölkələrlə əməkdaşlıq şəraitində İslam dünyasında mövcud problemlərin həlli istiqamətində fəal səy göstərdiyini vurğuladı. Hazırda İslam dünyasında Ərəb ölkələrində, ümumilikdə Yaxın Şərq regionunda ciddi böhranların yaşandığını vurğulayan sədr dedi ki, bu münaqişələrin terrorun arxasında xarici qüvvələrlə yanaşı daxili narazılıqlar da var. Sami Şükrü son aylarda bölgədə silahlı münaqişələrin, terror hadisələrin daha da şiddətləndiyini vurğulayaraq bunun ciddi bir təhdid təşkil etdiyini bildirdi. Sami Şükrü İslam dünyasında mövcud problemlərin, o cümlədən Fələstin məsələsinin, Suriya böhranının, həmçinin son illər artmaqda olan İslamofobiya və digər problemlərin həlli üçün səylərin birləşdirilməsinin vacibliyini bildirdi və İslam Əməkdaşlıq Təşkilatına sədrliyin Türkiyə Respublikasına keçdiyini bəyan etdi. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan İslam Əməkdaşlıq Təşkilatının 13-cü samitinə sədrlik etməkdən şad olduğunu dedi. Bütün qonaqları salamlayaraq sözü İslam Əməkdaşlıq Təşkilatının baş katibi İyad bin Amin Mədəniyə verdi. Mədəni artıq yaradılmasının 50-ci il dönümünə yaxınlaşan İslam Əməkdaşlıq Təşkilatının fəaliyyət istiqamətləri barədə danışarkən İslam ölkələrinin bu toplantıdan bir çox gözləntilərinin olduğunu bildirdi. O təşkilatın 10 illik fəaliyyət strategiyasının qəbul olunacağını, bu proqramın gələcək fəaliyyət istiqamətlərinin müəyyən edilməsi baxımından mühüm olduğunu dedi. Yaxın Şərqdə, o cümlədən Fələstin, İraq, Yəmən, Liviya, Mali, Əfqanistan, Somali və Suriyadakı siyasi sabitliyin bərqərar olmasının vacibliyinə diqqət çəkdi. İslam Əməkdaşlıq Təşkilatının baş katibi Mədəni Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin tezliklə həll olunmasının vacibliyini vurğuladı. Ermənistanın Dağlıq Qarabağdakı işğalı da devam etməkdə Birleşmiş Güvənlik Konseyinin ilgili kararları uyarınca biz buradaki çatışmanın çözümlənməsini istiyoruz ve Azərbaycan hükümetinin, Azərbaycan devletinin uluslararası olarak tanınan sınırlarının ihlal edilemeyeceğini ve bölgesel güvenliğinin ve Azərbaycan hükümetinin de hakimiyetinin, egemenliğinin mutlaka muhafaza edileceği bir çerçevenin olması gerektiğini düşünüyoruz. İslam Əməkdaşlıq Təşkilatının 13. samitine sədrliyə edən Türkiye Prezidenti Recep Tayyip Erdoğan, dünyada gedən mürəkkəb proseslərin, münaqişə və toqquşmaların bir çoxunun İslam dünyasında baş verdiyini, məzhəb ayrı seçkiliyinin bir çox problemlərə yol açdığını dedi. Terror təşkilatları əsla müqəddəs İslam dinini təmsil edə bilməz. Çünki İslam sülh və qardaşlıq dinidir deyən Ərdoğan qeyd etdi ki, terror və zorakılıq hazırda İslam dünyasının ən ciddi problemidir. Son illərdə Türkiyədə baş verən terror hadisələrinə diqqət çəkən Türkiyə Prezidenti, bəzi qərb ölkələrinin terror təşkilatlarına və onların qanlı aksiyalarına ikili standartlarla yanaşdığını, Parisdə, Brüsseldə baş verən terror hadisələri anıldığı halda Ankara, İstanbul və Lahorda baş verənlərin yad olunmadığını dedi. İslam ölkələrinin qarşıdakı dövrdə sülh,
inkişaf ve tehlikesizlik meselelerine daha çok dikkat göstermelerinin vacibliğini vurgulayan Erdoğan, kardeşliği sadece sözde yok, siyasi, iktisadi, medeniyet ve birçok istikametlerde kurulan emektaşlıkla da göstermeyin vacip olduğunu bildirdi. Gençlerin faaliyetinin teşkilatlanması, kadın hukuklarının korunmasının zerurluğuna dikkat çekti. İslam Emektaşlık Teşkilatı kadınlarla bağlı konferansının geçirilmesi, bu sahada kadın teşkilatının yaradılması teşebbüsüyle çıkış eden Recep Tayyip Erdoğan, ortak Kızıl Aypara Cemiyeti'nin yaratılmasının mümkünlüğünü bildirdi. İslam İnkişaf Bankı'nı bu teşebbüslere aktif destek vermeye çağırdı. Summit'in gedişinde Türkiye'nin humanitar yardımlarından bahseden video çak nümayiş ettirildi. Sonra Prezident İlham Aliyev, Bahreyn, Brunei, Küveyt, Qatar, Saudi Arabistan'ı, Türkiye, İran, Kazakistan, Pakistan, Filistin, Afganistan, İndonezya, Malezya, Bangladeş, Jordanya, Livan, Oman, Özbekistan, Tacikistan, Kırgızistan, Maldiv Adaları, Birleşmiş Arap Emirlikleri, Yemen, Türkmenistan, Suriye ve İrak'ın dahil olduğu Asya grubu adından çıkış etti. Hürmetli Cenab-ı Başkatip, Zat-ı Alileri, zirve iştirakçıları, Asya grubu adından aziz kardeşim Prezident Recep Tayyip Erdoğan'a ve Türkiye Respublikası'nın hükümetine İslam Samiti Konferansı'nın 13. sesiyasına ev sahipliği etmesine ve bütün numayede heyetlerine gösterilen konakperverliğe göre öz minnettarımızı bildiririk. İslam Samiti Konferansı'nın sədriliğini kabul etmiş Türkiye Respublikası'nı tebrik edir ve bu önemli vazifeleri yerine getirmekte ona uğurlar arzularıq. Türkiye'nin sədrinin İslam dünyasında devamlı inkişafa, tərəqqiyə ve emin amanlığa əhmiyyətli tövbə verəcəyinə inanırıq ve təşkilatın məqsədlərinə nail olmaq istiqamətində İslam Sammitinin yeni sədri ilə əməkdaşlıq etməyə tam hazır olduğumuzu bildiririk. Sağ olun. Daha sonra Afrika ve Arab ülkeleri adından teşekkürler çıkışları oldu.